Türk ordusunun ilk hərbi kervanı oktyabrın 13-nə keçən gecə Suriyanın İdlib əyalətinə daxil olub. Şahidlərin sözlərinə görə İdlibə azı 30 hərbi maşın keçib. Suriyanın şimalındakı bu ərazinin xeyli hissəsi Prezident Bəşər Əsədə qarşı vuruşan silahlı müxalifətin nəzarətindədir. Üsyançıların sözlərinə görə Türk hərbçiləri artıq bu bölgədə müşahidə məntəqələri qurmağa başlayıblar. Türkiyənin baş qərargahı Astanada Rusiya və İranla əldə edilmiş razılaşma çərçivəsində artıq İdlib və onun ətraflarında hərbi əməliyyatlara başlandığını bəyan edib. Məqsəd Suriyanın şimal-qərbində təhlükəsizlik zonası yaratmaqdır. Plana görə Türk ordusu İdlibdəki bu ərazinin daxilində, Rusiya qüvvələri isə zonanın sərhədi boyunca yerləşdiriləcək. Ankaranın dəstəklədiyi üsyançılar hesab edir ki, bu əməliyyat ilk növbədə Türkiyədəki Kürd separatçılarına kömək edən Kürdlərdən ibarət YPG qrupuna qarşı yönəlib. Bu qrupun mövqeləri də Türk əsgərlərinin yaxınlığında yerləşir. Türkiyə keçən ilin avqustunda da Fərat Qalxanı əməliyyat keçirərək öz sərhədlərinə yaxın əraziləri və Əlbab şəhərini terrorçu qruplardan təmizləmişdi.